6-cı yerli şirkətlərin tanıtım sərgisində 25 il sizinlə olan Aytek Qrup yenidən müxtəlif həllər təqdim edən xidmətlərini ziyarətçilərlə tanış edirlər. Bizim də marağımızı cəlb etdi və onlardan biri də Ecolite sistemidir. Nədir bu Ecolite Smart sistem? Ən yaxşısı şirkətin təmsilçisindən soruşaq. Ağıllı şəhər texnologiyaları və təhlükəsizlik sistemləri üzrə mütəxəssis Ruslan Şirbitov cavablandıracaq. Xoş gördük. Xoş gördük. Sağ olun. Necəsiz? Sağ olun. Hal-hazırda dediyim kimi yetəri qədər maraq var. Ona görə də mən mane olmaq istəmirəm bizim digər yoldaşlara, amma maraqlanmaq da niyyətindəyəm. Bu Ecolite sistemi nədən ibarətdir? Biz burada bəzi nümunələri görürük və içəridə də var. Hər biri haqqında bizi tanış edin zəhmət olmasa. Bəli, bu ağıllı işıqlandırmadır Ecolite ilk növbədə. Həm ağıllı işıqlandırma ilə bərabər elektrik avtomobilləri chargeri də mövcuddur. Bu elektrik avtomobili üçündür. Bəli, elektrik avtomobillər üçün chargerdir və Ecolite... Nümunə göstərə bilərsiniz? Nümunə, bəli. Yəni, bu bildiyimiz kimi avtomobilə qoşulur, naqil olmalıdır burada və geri bu cür taxılır və əlbəttə ki, bunu istifadə etməmişdən öncə RFID kartlarla bura tanıtdırılmış bir kart olmalıdır ki, icazə verilsin onun sərfiyyatının götürülməsinə. Həmçinin ağıllı işıqlandırmamızda bizim əsas üstünlüyümüz 40% işığa qənaətdir, sərfiyyata qənaət birincisi. İkincisi, biz bu işıqlandırmanı mövcud infrastruktur üzərindən idarə edə bilirik. Həmçinin mövcud infrastruktur üzərindən biz işıqlandırma haqqında servis edə bilirik. Yəni, hansı işıqlar xarab oldu, hansı naqillər işləmədi, onlar haqqında detallı məlumat alırıq və həmçinin onları ssenari üzərindən dimming edə bilirik. Yandır və söndür edə bilirik və dimming edə bilirik. Və bu da bizə sərfiyyatın azalmasına, yəni 40%-ə qədər qənaət edə bilirik və həmçinin məlumatları əldə edə bilirik. Başqa bir texnologiyalar var, misal üçün SIM kart üzərindən hər dirəyin üzərinə SIM kartlar quraşdırıb, bu sərfiyyatı çoxaldır. Bu bizim rəqiblərimizdə olan texnologiyadır. Həmçinin digər rəqiblərimizdən həmçinin hər dirəyin üzərinə mesh texnologiyası yerləşdirilir və bu da hər hansı bir dirəyin, misal üçün avtomobil qəzası olduqda məlumatların itməsi deməkdir. Amma bizdə mövcud infrastruktur üzərindən biz onu idarə edə bilirik. Həmçinin keçən mən sizə daha detallı göstərdim. Bu bizim proqram təminatımızdır. Ağıllı şəhər üçün nəzərdə tutulan proqram təminatı və burada biz işıqlandırmanı idarə edə bilirik proqram təminatı üzərindən. Gördüyünüz kimi işıqlandırma hal-hazırda yanır. Biz onu hər hansı birlərindən birini söndürə bilirik. Onlar yandırın, söndürün, biz görüntülər götürək. Hal-hazırda mən 50%-ə dək dimming etdim, 100%-ə dək artırıram. Adam gözü o. Və həmçinin İşınlandır. 2% edirəm. Aşağı salaq 2%. Yenə də işıq var. Bu işıqlandırma manual olaraq əllə hal-hazırda tək-tək də idarə oluna bilər, qrup-qrup da idarə oluna bilər. Həmçinin proqram təminatının üstünlüyü odur ki, biz onu saatla yandır və söndür eləyə bilirik. Misal üçün, dimming eləyə bilirik. Günün batmasına, günün enməsinə uyğun ayarlaya bilirik. Özü tənzimləyir. Özü təmzimləyir onu və həmçinin biz bu işıqlandırmada hər hansı bir problem yaranarsa, naqillər kəsilərsə və yaxud da lampalar xarab olarsa, biz onu bu proqram təminatına məlumatları əldə edə bilirik. Bu lampada daxildəki lampalar. Bəli, bu lampalar və biz bu çıraqların üzərində, dirəklərin içərisində bu bizim patentləşmiş texnologiyanı istifadə edirik. Bu cihazlar qurlaşdırılır dirəklərin içərisində. Əgər LED lampalar varsa, mütləq orada driver olmalıdır. Bu bizim power supply-ımızdır və həmçinin burada beynimiz var. Əsas beyin hansı ki bunu kontrol edir, kontrollerimiz. Bu 7000-ədək işıqlandırma dirəyini istifadə edə bilər, kontrol edə bilər. Bu bizim əsas şitdə yerləşən qurğularımızdır. Qeyd elədiyim kimi, mövcud infrastrukturla biz bunu istifadə edirik. Əlavə naqil çəkmirik, nə optik kabel, nə Ethernet kabel çəkməyimizə ehtiyac yoxdur. Ruslan bəy, Bəli. bu Ecolite sistemini biz haralarda istifadə edə bilərik? Ecolite sistemini biz haradakı işıqlandırmaya çox sərfiyyat olunursa, orada istifadə edə bilərik. Ev, bağ, park, ofis, parking, fərqi yoxdur. Daha çox, misal üçün, istehsal sahələri, küçə işıqlandırması, evlərə bir çox məsləhət deyil qiymət baxımından, amma haradakı çox sərfiyyat olursa, işıqlandırmaya şirkətlər və yaxud da dövlət haradasa çox sərfiyyat
verilirsə işıqlandırmaya, orada istifadə oluna bilər. Keçidlər, misal üçün tunellər, küçə işıqlandırması kimi yerlərdə istifadə oluna bilər. Əziz dostlar, baxmayın, indi sərgidir, müəyyən qədər məhdud kvadrat çərçivəsində biz bu görüntüləri sizə təqdim etdik. Amma buna rəğmən yenə də maksimal dərəcədə sizin təqdimatınızda həm şifahi eşitdik, həm də ki, əyani gördük. Təşəkkür edirik Ruslan bəy, minnətdarıq. Aytek Qrup 25 ildir ki, Azərbaycan və dünya alıcısına, müştərilərinə maksimal dərəcədə smart, innovativ həllər təqdim edir, xidmət göstərir. Bizimlə qalın.